Çox hörmətli və dəyərli VIP maçları izləyicilərimiz, bu günləri sizlər üçün Məhəmmədli qəsəbəsində Zabrat Məhəmmədli yolunun düz üstündə belə bir tam təmirli, gözəl belə tikili 2 mərtəbəli tanış edirəm. Hal-hazırda evimizin həyət hissəsində gördüyünüz kimi evimizin deməli bu hissəsində sağ tərəfdə həyətə aid sanitar qovşağı, belə bir manqalı tam hazır vəziyyətdə, belə bir söhbətgahı, yəni bisetkasına qədər mövcuddur. Belə kənarlarına belə qəşəng dekorativ ağaclar əkilib. Həmçinin sağ tərəfdə elə evimiz isə tam təmirlidir, 2 mərtəbəlidir, 6 otaqdan ibarətdir. Yerdən kürsülüdür evimiz. Bir də həyəti ümumi göstərim sizə. Bura evimizin bax həyəti ümumi rahat bir 5-6 maşın yerləşər həyət hissəsinə. Burada da belə bir mətbəxdən birbaşa gördüyünüz kimi həyətinə çıxışı mövcuddur. Keçirəm indi evin otaqlarına. Bura evimizin koridor olan hissəsidir. Polu isti poldur. Sağ tərəfdə belə bir qonaq otağıdır. Çox belə geniş qonaq otağıdır. Qəşəng dizaynla vurulmuş aboylardır hamısı. Bura evimizin mətbəx olan hissəsidir. Belə qapısını göstərdim, oradandır. Burada belə bir yataq otağıdır. Bura isə birinci mərtəbəyə aid olan sanuzeldir. Aksesuarlarına qədər gördüyünüz kimi qoyulub, hazırdır. Asma tavanla. Evimiz də dediyim kimi isti poldur. Bütün xəttlər buradan çəkilib. Birinci mərtəbə isti poldur. Qalxaq indi ikinci mərtəbəyə tanış olaq. Göstərim sizə ikinci mərtəbəsində. 2 ailə rahatlıqla yaşaya bilər bu evdə. İkinci mərtəbə kombi xəttinə mövcuddur. Bura ikinci mərtəbəmizin koridor hissəsi. Buradan sağda belə bir yataq otağıdır. Digər hissədə belə bir digər otaqdır. Buranın həm yataq, həm də qonaq otağı kimi istifadə etmək mümkündür. İkinci mərtəbəyə aid. Burada belə bir digər yataq otağıdır. Bura isə sonuncu yataq otağıdır. Buradan da eyvana çıxış var. Açılsa qapısı. Aha. Bu da evimizin eyvanıdır. Gördüyünüz kimi birbaşa həyətinə baxır. Belə. Bütün kommunalları daimidir. Qazı, suyu, işığı hamısı var. Son olaraq da onu qeyd edeyim ki, evimizin sənədi paket kupçadır. Qiymət də 170 min manat deyilir. Bax, bizə sanuzeldir istəmişsə, ikinci mərtəbənin bu sanuzeldir. Qiymət də 170 min manat deyilir. Real alıcı təbii ki, ev sahibi tərəfində endirim var. Evimiz çox yaxşı yerdə yerləşir. Zabrat Məhəmmədli yolun üstündə. Yoldan cəmi 40-50 metr məsafəsi var. Yola yaxındır, marşrut xəttinə də yaxındır. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Bu və digər və tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.